Bugünü bizim Polat gəlib dövrana, bugünü bizim Polat gəlib dövran. Onu xüsusilə təbrik eləyir ana, biz də sənətinə salay səhmana. Meyxana məxsusdur Azərbaycana, ayağa harda olubsa bu meyxana. Biz deyirik sözümüzü harda olsa, biz deyirik sözümüzü harda olsa, biz deyirik sözümüzü harda olsa. Fərqi yoxdur hansı diyarda olsa, biz deyirik sözümüzü harda olsa. Mətanət xanım deyirik sözümüzü, şeiriyyatla biz qoymuşuq ismizi. Balakənə tez çatdırarıq özümüzü, Polad bizim üçün intizarda olsa. Polad bizim üçün intizarda olsa. Biz deyirik sözümüzü harda olsa, biz deyirik sözümüzü harda olsa. Cavanların kanlarını içerim.
şirin söhbət eyliyir, amizəyə baxır diqqət eyliyir. Mən o qədər valla hörmət eyliyir. Sənətdə məndən də yuxarda olsa, sənətdə məndən də yuxarda olsa, biz deyirik sözümüzü harda olsa, biz deyirik sözümüzü harda olsa. İstedadım vardı istedad kimin, elşən yaxındı bilmiyin ya kimin. Elşən yaxındı bilmiyin ya kimin. Ağa mehman fitri istedad kimin. Qəbul edərik yolları da ustad kimin. Lap kərim da olsa, vüqar da olsa. Lap kərim da olsa, vüqar da olsa. Biz deyirik sözümüzü harda olsa. Biz deyirik sözümüzü harda olsa. Apardıqsa onların da söhbətin. Bizim sənət düzdür, çətindür çətin. Yolunu düz gedərlər bizim sənətin. Onlar bizi ilə bir axarda olsa, onlar bizi ilə bir axarda olsa, güzgü yoxdur hansı diyarda olsa. Adın çəkəndə demə gözü dolmaz. Mümkün deyil günlər açmasa solmaz. Bu verilişdə çatmayan heç nə olmaz. Burada Kərbəlayı vüqarda olsa, burada Kərbəlayı vüqarda olsa. Biz deyirik sözümüzü harda olsa, biz deyirik sözümüzü harda olsa. Sabahlı dərim şairlər var, efrədə çıxarlasıdır. Təşəkkür edirəm İlqar, tamamilə razıyam.